Universal Declaration of Human Rights. Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyası 10 dekabr 1948-ci ildə insan hüquqları haqqında ümumi bəyannamə qəbul edib. 1950-ci ildən başlayaraq hər il 10 dekabr tarixi insan hüquqları günü kimi qeyd edilir. Avropada əsas insan hüquq və azadlıqların qorunmasından ötürü Azərbaycan da qoşulduğu və 1950-ci il noyabrın 4-də qəbul edilən Avropa İnsan Hüquqları Konvensiyası mövcuddur. Onun beynəlxalq müqavilələrdən başlıca fərqi ondan ibarətdir ki, bu konvensiyaya əsaslanan və eyni zamanda real işləmə mexanizminə malik olan Avropa İnsan Hüquqları Məhkəməsi fəaliyyət göstərir. Avropa İnsan Hüquqları Məhkəməsinin 2019-cu il üçün illik fəaliyyəti barədə qeyd edilir ki, Avropa Şurasına üzv olan 47 dövlətə qarşı ümumilikdə 59.800 şikayət daxil olub. Bunlardan 1950-si Azərbaycan payına düşür. Beləliklə, 2019-cu ildə Azərbaycan Avropa İnsan Hüquqları Məhkəməsinə ən çox şikayət olunan 10 ölkə arasında 6-cı yerdə qərarlaşıb. Vəkil Elçin Sadıqov Azərbaycan vətəndaşlarının ən çox hansı hüquqlarının pozulması ilə bağlı Avropa İnsan Hüquqları Məhkəməsinə şikayət etdiyi barədə danışıb. Əsas Avropa Məhkəməsinə müraciət olunan pozuntular arasında konvensiyanın 5-ci maddəsi mənim fikrimcə üstünlük təşkil edir. İnsanların qanunsuz azadlıqdan məhrum edilməsi, həbs edilməsi, daha sonra ədalətli məhkəmə araşdırılması və sonra 3-cü maddənin çoxluğu təşkil edir və mülkiyyət hüququnun pozuntuları da təşkil edir. Eyni zamanda ifadə azadlığının pozulması, sərbəst toplaşma azadlığının pozulması hallarına da biz rast gəlirik və bir çox işlərdə də Avropa Məhkəməsində biz rast gəlirik ki, 18-ci maddənin pozuntusundan Azərbaycan Avropa ölkələri arasında liderdir. Azərbaycanda fundamental insan haqları, ifadə azadlığı, sərbəst toplaşma azadlığı, o cümlədən ən əsası işgəncələrin araşdırılmasından bağlı ədalətli və müstəqil məhkəmə proseduru yoxdur. Və ona görə də mən hesab edirəm ki, Azərbaycanda insan hüquqlarının durumu qənaət bəxş deyil və bununla bağlı da irəliləyişlər olmalıdır və bu mütləqdir, qaçılmazdır. Azərbaycanda isə İnsan Hüquqları Günü Prezident İlham Əliyevin fərmanı ilə 2007-ci il iyunun 18-dən qeyd olunur. 90-cı illərdən etibarən Azərbaycan 200-dən çox beynəlxalq konvensiyanı qəbul edib. Onların 70%-i birbaşa insan hüquqlarının müdafiəsinə yönəlib. Yerli və xarici təşkilatlar hər il öz hesabatlarında Azərbaycanda insan hüquqlarının pozulması faktlarını qeyd edirlər. Ancaq Azərbaycan rəsmiləri bu ittihamları təkzib edir. Hesabatların isə qərəzli olduğunu deyirlər. Thank you.